Hörmətli izləyicilər, ilk öncə kanalımıza abunə olub paylaşmağı unutmayın ki, xəbərləri bizdən alasınız. Vətən müharibəsi gedir. Yaxşı nəticələr var. Bir çox şəhərlər, kəndlər işğalçılardan azad edilib. Bu sözləri Prezident İlham Əliyev Türkiyənin keçmiş baş naziri Binəli Yıldırımın rəhbərliyi etdiyi nümayəndə heyətini qəbul edən zaman deyib. Demək olar ki, hər həftə Azərbaycan xalqına bu haqda məlumat verirəm. Bu gün də yeni kəndlərin işğaldan azad edilməsi xəbəri veriləcək deyə Prezident əlavə edib. Allah sizi qorusun, cənab Prezident. Qarabağ Azərbaycandır. Ali Baş Komandan İlham Əliyev, biz işğalçılara dərs veririk. Onları torpaqlarımızdan qovuruq. Hər həftə onlarla yeni yaşayış məntəqəsi, şəhərlər, kəndlər, qəsəbələr işğalçılardan azad edilir. Müzəffər Azərbaycan ordusu öz uğurlu əməliyyatlarını davam etdirir. İlkin məlumatlar gəlib artıq. İnşallah sona qədər bu haqqı davamımızı davam etdirəcəyik. İşğalçıları torpaqlarımızdan qovacağıq. Yaşasın Azərbaycan ordusu, yaşasın Ali Baş Komandan. Qarabağ Azərbaycandır.